Rusiya qoşunları Mariupola hava zərbələrini davam etdirir. Şəhər şurasının yaydığı məlumata görə yaşayış evləri şəhərin mərkəzində texniki universitetin korpusu hücuma məruz qalıb. Xəsarət alanlarla bağlı məlumatlar dəqiqləşdirilir. Ötən gün Mariupolda doğum evinə endirilən hava zərbələri nəticəsində isə biri körpü olmaqla 3 nəfər həlak olub 17 nəfər yaralanıb. Avropa İttifaqının Xarici İşlər və Təhlükəsizlik Siyasəti üzrə Ali Nümayəndəsi Josep Borrell Frans Infroya müsahibəsində Rusiyaya qarşı sanksiyalar məsələsinə toxunub. O, Avropa İttifaqının Rusiyaya qarşı maliyyə sanksiyaları ilə bağlı öz imkanlarının son həddinə çatdığını dedi. Sözsüz ki, həmişə daha irəli getmək olar, lakin biz edə bildiklərimizin son həddinə yaxınlaşmışıq. Biz bacardığımızı etdik, deyə Borrell bildirib. Bu arada Böyük Britaniya Ukrayna vətəndaşları üçün elektron viza tətbiq edir. Martın 15-dən etibarən bu ölkənin vətəndaşları viza müraciətlərini onlayn qaydada müvafiq mərkəzlərə getmədən edə biləcəklər. Viza verilməsinə dair qərar da elektron poçt vasitəsilə göndəriləcək. Bundan sonra Ukraynalılar krallığa gedərək biometrik məlumatlarını yerində təqdim edəcəklər. Fərda Abbasova, ATV Xəbər.